güvenenin bağrını yardı ordumuz. Canavardı, canavardı, canavardı ordumuz. Canavardı, canavardı, canavardı ordumuz. İgid aslanlarımız dövüşe giribat eyledi ve bütün şehitlerin ruhlarını şad eyledi. O ki işgaldaki torpaqları azad eyledi. Dünya durduqca bize fəxri vüqardı ordumuz. Dünya durduqca bize fəxri vüqardı ordumuz. Canavardı, canavardı, canavardı ordumuz. Canavardı, canavardı, canavardı ordumuz. Gəlin, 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 bura balaca canavar maşallah atası ilə gəlib, xoş gəlib, səfa gəlib. Əfifəs bu arada mənə pis öyrədir ha, əli boş gəlmir ha heç vaxtı. Hər dəfə gələndə maşallah şirniyyatla, tortla gəlir. Sən deyirsən, pira xalanı kökətmək istəyirsən, hə? Və hələ bayaq da mənə deyir ki, oğlanlarımızın neçə yaşı var? Deyirəm, neyinirsən oğlanlarımın yaşını? Deyir, gələn səfər gələndə onlara hədiyə gətirəcəm. Deyirəm, sən özün mənə hədiyəsən. Ehtiyac yoxdur hədiyə. Əsas sən gəl, vaxt tapqınan, gəlginan. Bu balaca ulduz bilirsiniz neyini? Bu balaca ulduzu səhifəmdə paylaşar, paylaşmaz. 2 həftəyə 100 mindən çox baxış yıxmısan. 2 mindən də çox like gəlib.
Sən mənim YouTube səhifəmi qərara gəlmişim, gəl sənlə müştərək işdə də, Pira xala pul qazansın sənin üzərində, hə? Sən də videolar ver, mən paylaşım. Necə düşünürsən bu barədə? Fikirə getdi bir qədər, dedi əziz körpələr, hə? Necəsən, neyinirsən? Balaca Əbülfəzimiz maşallah deyirəm ki, bu cür atanın geri bu cür də oğlu olsun da. Necə müasir böyütmüşsünüz Əbülfəzi? Hər kəs baxır maşallah, paxılıq eləyir ha. Bir deyin görə bu cür oğlu bu cür böyütmək üçün neynəmək lazımdır? Nədən başlayaq ilk öncə? Dilli dilavər yetişdirək. İlk öncə Allahın adına başlayaq, salamla başlayaq. Salam ilə sizin hər birinizi, eyni zamanda bizi izləyən bütün tamaşaçıları salamlayıram. Valla, ailə belədir ki, orada kişinin öz rolu var, xanımın öz rolu var. Əlifətin tərbiyəsi ilə anası məşğuldur. Canavar kimi böyüdü, bax. Buradan anasının əllərindən özürəm. Canavarlıq məndən keçirdi. Canavarlıq məndən keçirdi. Prostik bir tərbiyəsi anasından da örgədirdi. Dərslərinin üstündə o da yanır. Əsas odur ki, məktəbdə yaxşı oxuyur. Əsas odur ki, bir nömrədir məktəbdə. Məktəbdə təhsildə birincisən. Bəli. Səhnədə birinci olduğu kimi, YouTube-da maşallah bu balaca boyu ilə, bu az yaşı ilə birinci olduğu kimi elə dərslərində də birinci olub. Hansı məktəbdə oxursan? Burada məktəbdə müəllimələr və bəlkə burada bizi izləyən sinif yoldaşları var. Salam göndərək. Göndərək, buyur. Bəli. Mən 158 nömrəli məktəbdə təhsil alıram. Müəlliməm Lailə müəllimədir. Lailə xanım, sizi buradan qucaq dolusu salamlayıram. Bəh, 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 Lailə xanım, qucaq dolusu salamlarını sizə bizim bu balaca iqidimiz göndərdi, ya. Darıxırsan məktəb üçün? Bəh. Sinif yoldaşların üçün. Tək ki, bircə tezliklə bu pandemiya bitsin və biz tezliklə balalarımızı artıq məktəbdə alışdığımız o partalarda görək, sinif yoldaşlarıyla bərabər görək. Çünki həqiqətən də bu onlayn təhsil uşaqlarımızda bir balaca bir-birindən ayırır. Çünki biz ancaq ekran qarşısında əyləşirik, kompüter qarşısında əyləşirik, dostlarıyla görüşə bilmirlər. Ona görə nə etmək lazım dostlar? Hər şey bizim əlimizdədir. Biz nə qədər sağlamlığımızı qorusaq, biz nə qədər qayda qanunlara riayət etsək, pandemiyadan azad olmaq üçün ölkəmizdən bir dəfəlik çıxarmaq üçün bu xəstəliyi mütləq olaraq özümüzə qayda qanunlara riayət edərək, sağlamlığımızı qoruyaraq, biz inşallah bunun da öhdəsindən gələcəyik. Biz mənfur düşmənimiz Erməniyə qalib gəlmişik. Pandemiya, koronavirus bizə ömür boyudur qalib gələ bilməz və hal-hazırda da elə deyəsə mövzumuzla da bağlı telefon xəttində Rafael bəydir. Günaydın, Rafael bəy. Günaydın, günaydın. Hardan yığmışsınız bizə, Rafael bəy? Bakıdan yığmışam sizi. Günaydın, Firat xanım. Təsadüfən bugün bizi eyvanlardan izləmirdiniz canlı yayımda küçədə olan zaman? Bəli, bəli. Biraz məndən aralı idiniz, mən çatdıra bilmədim. Amma sabah fəvvarələr meydanındasınız. Mütləq gəlib iştirak edəcəm. Sabah fəvvarələr meydanından 8.30-dan 9-10-a 1-10 dəqiqə işləmişə qədər orada olacaq. Maskanızı taxıb, gəlirsiniz yanımıza. Mütləq gələcəm. Şairləri də salamlayıram. Xoş gəldiniz. Təşəkkür edirəm, çox sağ olun. Bu, böyük bayram münasibəti ilə, çox böyük bayram. Mən buna Qarabağın azadlığı bayram münasibəti ilə demək istəyərdim. Bütün xalqımızı, bütün dövlətimizi, cənab Ali Başkomandamızı təbrik edirəm, ordumuzu təbrik edirəm, Kəlbəcərləri təbrik edirəm. Çox gürurlu bir günümüzdür. Doğrudan da Qarabağımız işğaldan azad olunur. Sevinirik, sevinirik. Sevimizin üzü bucağı yoxdur. Doğrudan da çox qəribə bir gündür. O qədər sevincliyik. Siz qələbəni necə qeyd elədiniz? Eyvanlardan cəmaat yığıldınızmı hamınız? Səsiniz, küyünüz bütün məhləni götürdümü? Mən Bakının Qaradağ rayonunda, Lökbatandan yaşayıram. Siz inanırsınız, bizə Kəlbəcərlər çoxdur, həddindən artıq çoxdur. Çox sevindici bir gün idi. Sevindirici, salutlar atıldı, fişənglər atılırdı. Bütün millət xalq sevinirdi, ayaq üstəydi. Onu bir görüntüsü yoxdur məndə. Olsaydı, mən onu təqdim eləyərdim. Doğrudan bir özəl bir gün keçdi. Həssindən artıq. Qarabağımız azadsız. Bu münasibətlə bütün ordumuzu təbrik edirəm. Ordumuz, fəradan ordumuz bizi qələbə hümət elədir. Təşəkkür edirəm. Çox sağ olun. Buradan da bizi bu dəqiqə izləyən bütün Kəlbəcərliləri, Lökbatanda yaşayan Lökbatanlıların hər birini salamlayıram. Və siz bizi haradan izləyirsinizsə Instagram sosial media səhifəmə daxil olun və qeyd edin bu dəqiqə kim bizi haradan izləyir sonuncu paylaşımını. Mən də böyük məmnuniyyətlə sizin hər hansı bölgədə bu dəqiqə bizi izlədiyinizi efirdə səsləndirim və həmin bölgədə böyük salamlarımı çatdırım. Sizin isə yeni bir ifanızı eşitdim var. Nə ifa gəldi, nə hazırlamışsınız, nə eləmişsiniz? Bu barədə istəyərdim Ərfəyə tanışsın bir balaca. Balaca kişi danışdı, təşəkkürlər də var. Firə xanım, öncədən sizi salamlayıram və daha sonra da isə bizi ekran qarşısında izləyən tamaşaçılarımızı salamlayıram. Və günaydın Azərbaycan deyirəm.
Pirə xanım, məni bizi yenidən verilişinizə çağırdığınız üçün sizə xüsusi minnətdarlığımı bildirirəm. Can, sənə qurban olaram, sənin dilimə qurban. Sən nə yaxşı belə deputat kimi danışırsan, Milli Məclisdə gözün yoxdur bu yaşda? Hələ hazırlaşmasa? Əvvəl həkim olmaq istəyir. Həkim olmaq istəyir? Beyin cərrahı olmaq istəyir, uşaq beyin cərrahı daha da olsun. Nə gözəl, inşallah yavaş yaşam da yaşın çatsın. Həkimə get, inşallah həkim bütün tədrisi, təhsilini güclü al, bizə yaxşı həkimlərə ehtiyac var həmişə. Həqiqətən. Çünki həm pandemiya dövründə, həm müharibə dövründə həkimlər iki qat işlədi. Və sən də bu müharibə pandemiya dövründə iki qat işləyərək gözəl bir mahnı yazdınız. Nə mahnı yazdınız? Şuşaya gedək. Şuşaya yazdınız. Şuşaya gedək. Şuşaya gedək. Bəli. Deməli, sizin verilişdən sonra o mahnı ilk də burada səsləndirir bizim duetimiz. Uğur gətirdi bizə də, bir neçə virtual səhifələr var, məsələn səhifədə 100 minə getirdi. Sizdən başqa da bəlkə bir 20 dənə səhifə paylaşıb, onlar da 30-40 dənə, TikTok-da 2 milyonu keçirdi. Və mən o qədər səhifəmdə 50-60 demək olardı ama, çünki TikTok-dan sonra anlaşım yoxdur, indi 10 minə keçirdi. Yəni ki, bu 15-20 gün ərzində. Əbülfət ona görə həmrəsə təşəkkür edir və onun ardından bir çox bizə müraciətlər oldu və istəyələr oldu ki, bunun ardı gəlsin. Biz fikirləşdik ki, bizə vətənpərvər ruhda, ordumuza, bizi qoruyan can qardaşlarımız, əsgərlərimiz əgər yazmışıqsa, onun dayıcına da torpağımıza, Şuşa haqqında yazaq. Mövzu belə oldu ki, Şuşaya gedir. İndi ilk dəfə ekskluziv olaraq eşitəcəksiniz. Gəl. Buyur, siz elə keçin növbəti otağımıza və buradan necə deyirik ki, böyük sevgi ilə, arzu ilə Şuşaya getməyə arzulayanlar var aramızda, əlbəttə ki, var. Hələ ki, İFA ilə Şuşaya gedirik, bir müddətdən sonra isə artıq öz ayaqlarımızla müqəddəs torpağımıza gedəcəyik. Onu eləmək üçün tamaşa verək atabala baş başa Gəl oğlum azadır Şuşa Gəl oğlum azadır Şuşa Şuşaya gedək, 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 Şuşaya gedək Şuşaya gedək, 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 Şuşaya gedək Razıyam o təqdimata Düşə düşə xoş təsirata Tutub əlimdən ayata Tutub əlimdən ayata Şuşaya par, apar məni Şuşaya Şuşaya gedək, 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 Şuşaya gedək Onun məhəbbətindəyik, arzu və niyyətindəyik Nə vaxtı həsrətindəyik, nə vaxtı həsrətindəyik Şuşaya gedək, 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 Şuşaya gedək Şuşaya gedək, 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 Şuşaya gedək Gülləri bir zaman solan, üstü buludlarla dola Mədəniyyətin beşi olan, mədəniyyətin beşi olan Şuşaya gedək, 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 Şuşaya gedək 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 Yenə o yerlərdə şehir xan qızına tavan deyir Ruhən sevinəcək üzəyir, ruhən sevinəcək üzəyir Şuşaya gedək, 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 Şuşaya gedək Şuşaya gedək, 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 Şuşaya gedək Çıdır yüzündən o baxır, bizə görə yaş gözdən axır Xarı bülbül gülü darxır, xarı bülbül gülü darxır Şuşaya gedək, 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 Şuşaya gedək Şuşaya gedək, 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 Şuşaya gedək Şuşaya gedək, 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 Şuşaya gedək Şuşaya gedək, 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 Şuşaya gedək
havası torpağı var. Zirveli Uzgar dağı var. Şuşada Şuşa yaylağı var. Şuşada Şuşa yaylağı var. Şuşaya gedek, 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 Şuşaya gedek. Şuşaya gedek, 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 Şuşaya gedek. Qalaya köçək, gəzək, məhrələrini keçək. İsa bulağından su içək, İsa bulağından su içək. Şuşaya gedək, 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 Şuşaya gedək. Şuşaya gedək, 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 Şuşaya gedək.